Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. 18 yaşlı oğlanlar 21 yaşlı qızı qaçırtdılar. İmişlidə kişini öldürüb meydini meşəyə atdılar. Nənə və nəvəni maşın vurdu, qadın hadisə yerində keçindi. Həmkəndlilərin alış-verişi yarımçıq qaldı. Bakıdan Astaraya uğurluq etmək üçün gedən şəxs mənzildən 15 minlik qızıl uğurladı. 36 yaşlı kişi itkin düşdü. İmişlidə dəhşətli qətl hadisəsi baş verib, kişini öldürüb meşəyə atdılar. Hadisə İmişli rayonunun Ağamallar kəndində qeydə alınıb. Kənd sakini 25 yaşlı Emin Elsəvən oğlu Quliyev mübahisə zəminində İmişli rayon sakini Zaur Zakiroğlu Əzizovu bıçaqla qətlə yetirib. Yanvar ayının 7-sində rayonun Ağamallar kəndi ərazisində Kürçayın avtomobil düşməsi barədə hüquq mühafizə orqanlarına məlumat daxil olub. Çaya düşən minik avtomobili İmişli rayon sakini 39 yaşlı Zaur Mikayiloğlu Əzizova məxsus olub. İstintaq zamanı müəyyən edilib ki, yanvarın 7-sində Zaur Əzizov tanışı İmişli rayon sakini Emin Quliyevlə aralarında düşən münaqişə zəminində bıçaqlayıb. Bundan sonra Emin Quliyev Zaur Əzizovun əlindən bıçağı alaraq onun qarın və baş nahiyəsinə zərbələr indirib. Daha sonra Emin Quliyev maşınla Zaur Əzizovun üstündən keçərək onu öldürüb və meydini İmişlinin Ağamallar kəndi ərazisində yerləşən meşəliyə əraziyə atıb. Avtomobilini isə Kürçayına yuvarlayıb. Ən axırıncı dəfə həmin o şəxs gəlib evdən o çağırıb, oturublar Zaurun rəhmətli maşınında, Zaur sürüb gedib. 3 gün narahatçılıq yenə davam edib, ora axtar bıraxdıq. Orqanizçiləri özləri tapıb, gəlib evlərinə məlumat veriblər. Bizə bazı xəbəri bilmirəm. Zaur Əliyevin meydi hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən tapılaraq ərazidən götürülüb. Hadisəni törətməkdə şübhəli bilinən Emin Quliyev saxlanılıb. Rayon prokurorluğu və rayon polis şöbəsinin əməkdaşları tərəfindən birgə hərəkətə keçirilmiş təxirə salınmaz istintaq əməliyyat tədbirləri nəticəsində Zaur Əzizovun 7 yanvar 2020-ci il tarixdə saat 17 radələrində İmişli rayonu Ağamallar kəndi ərazisində tanışı Elmin Quliyev tərəfindən qəsdən öldürülməsinə əsaslı şübhələr olduğundan sonuncu şübhəli şəxs qismində tutulmuşdur. Faktla bağlı İmişli rayon prokurorluğunda cinayət işi başlanılıb, araşdırma aparılır. Bakıdan Astaraya uğurluq məqsədi ilə getdi, mənzilə qənim kəsildi, 15 minlik qızıl uğurladı. Şəhər sakini Mirvari Mirzəyevanın evindən uğurluq edilib. 15 min manat dəyərində qızıl zinət əşyaları uğurlanan zərər çəkmiş, hadisə ilə bağlı polisə müraciət edib. Astara rayon polis şöbəsi əməkdaşları əməliyyat axtarış tədbirləri keçirib və nəticədə uğurluğu törətmiş şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun Bakı şəhəri Binəqədi rayon sakini əvvəllər məhkum olunmuş Ruslan Bağıyev olduğu müəyyən edilib. Astara rayonuna gəlmişəm ayın 29-u səhər tezlərindən. Ayın 30-u oranı tərk edəndə bu qızılları götürmüşəm. Bir qismini aparıb Lənkəranda pula çevirmişəm. Bir qismində polis əməkdaşları tapıblar götürdülər. Oğurladığı qızılların bir qismi ondan aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı araşdırma aparılır. Gəncədə nənə və nəvəni maşın vurdu, ölən var. Saat 15 radələrində Gəncə şəhərinin Rəfibəyli küçəsində şəhər sakini Məmmədov idarə etdiyi minik avtomobili ilə yolu keçən həmyerliləri Hicran Babayevanı və onun nəvəsi 6 yaşlı Babazadəni vurub. Nəticədə qadın hadisə yerində keçinib, az yaşlı isə xəstəxanaya yerləşdirilib. Nizami rayon polis idarəsi tərəfindən araşdırma aparılır. Astarada həmkəndlilərin dırnaq arası alış-verişi yarımçıq qalıb. 1 kiloqramdan artıq narkotik vasitə dövriyyədən çıxarılıb. Daha ətraflı sujetimizdə. Astara polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri ilə rayonun Kakalos kənd sakini əvvəllər məhkum olunmuş Nəsir Suvarov bir bükümdə marixuana və bir bükümdə heroini satarkən cinayət başında saxlanılıb. Saxlanıldıqdan sonra onun üzərinə keçirilən baxış zamanı satış məqsədi ilə üzərində gəzdirdiyi 5 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Onun narkotik vasitəni həmkəndlisi Asəf Təhməzovdan əldə etdiyi müəyyən edilib və həmin şəxs də saxlanılıb. Keçirilən baxış zamanı Asəf Təhməzovun üzərindən bir bükümdə 0,182 qram, yaşadığı evdən isə bir bağlamada 1 kilogram 50 qram narkotik vasitə olan heroin aşkarlanaraq götürülüb. Faktla bağlı araşdırma aparılır. Mingəçevirdə 18 yaşlı oğlanlar 21 yaşlı qızı qaçırdıblar. Məqsəd qızla evlənmək olub. 18 yaşlı Salmanov 21 yaşlı qızı zorla evlənmək üçün qaçırıb. Ona bu işdə həm yaşadı Qarayev kömək edib. Qız və valideynləri şikayətçi olduqları üçün hər iki gənc polis tərəfindən saxlanılıb. Hər iki oğlan barəsində Cinayət Məcəlləsinin 144-cü adam uğurluğu maddəsi ilə cinayət işi açılıb.
Bir itkin elanını nəzərinizə çatdırım. 36 yaşlı Ceyhun Nadiroğlu Əhmədov bu ilin yanvar ayının 8-də yaşadığı Hökməli qəsəbəsindəki evindən çıxıb və bir daha geri qayıtmayıb. O təxminən axşam 17:30-da evdən çıxıb. İtkin düşən şəxs ruhi xəstədir. Evdən çıxarkən əynində gecə şalvarı və göy köynəyi olub. Bu şəxsi görüb tanıyanlardan və barəsində məlumatı olanlardan 055-486-60-05 mobil nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.